Tərtərdə oğurluq edən şəxslər saxlanılıb. Rayonun Narlıq qəsəbəsində yaşayan Anar Aslanov rayon polis şöbəsinə müraciət edərək, ona məxsus olan xırda buynuzlu heyvanların həyatyanı sahədə naməlum şəxslər tərəfindən oğurlandığını bildirib. Şikayət əsasında rayon polis şöbəsində faktla bağlı cinayət işi başlanıb. Tərtər rayon polis şöbəsinin istək qrupunun müstəntiqi polis mayoru Qabil Paşayev. Tərtər rayon sakini Anar Aslanov 19 sentyabr 2019-cu il tarixdə rayon polis şöbəsinə ərizə ilə müraciət edərək həyatyanı sahəsindən ona məxsus xırda buynuzlu heyvanın oğurlanması barədə məlumat vermişdir. Həmin faktla əlaqədar araşdırma zamanı müəyyən edilmişdir ki, qeyd olunan cinayət hadisəsini Tərtər rayon sakinləri Elnur Süleymanov, Kənan Sadıqov və Rafael Həsənov Qabaqcadan əl vurub qrup şəkildə həmin cinayəti törətmişlər. Hal-hazırda həmin fakta görə tərəfimizdən araşdırma aparılır. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində müəyyən edilib ki, oğurluq hadisəsi törədən şəxslər rayon sakinləri Elnur Süleyman, Kənan Sadıqov, Rafael Həsənovdur. Həmin şəxslər tutularaq istintaqa cəlb olunub. Zəruri istintaq tədbirləri davam etdirilir. Tərtər rayonunun Mamırlı kənd sakinindən külli miqdarda marixuana aşkar edilərək götürülüb. Rayon polis şöbəsi əməkdaşlarının əldə edilmiş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Əli Hüseynoğlu Həsənov saxlanılıb. Tərtər rayon polis şöbəsi istintaq qrupunun müstəntiqi polis mayoru Qabil Paşayev. 27 sentyabr 2019-cu il tarixdə Tərtər rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayon mamur kənd sakini Əli Həsənovun icarə əsasında işlətdiyi çayxanaya, o cümlədən həyatyanı sahəsində həyatyanı sahəsində olan dişilərə baxış keçirən zaman ümumilikdə 1 kg 400 qram narkotik vasitə hesab olunan qurutulmuş marixuana aşkarına götürmüşdü. Hal-hazırda həmin fakta görə rayon polis şöbəsi istintaq qrupuna cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Onun işlədiyi çayxanaya və yaşadığı evə baxış keçirilən zaman ümumilikdə 1 kg 400 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır. Şamxal Adıgözəlov, Hidayət Əhmədov, Ümid TV, Tərtər.